Yolların buz bağlaması nəticəsində sürüşmə və əzilmə ilə bağlı Bakı şəhər təcili və təxirəsalınmaz tibbi yardım stansiyasına son 3 gün ərzində 50-yə yaxın müraciət daxil olub. Bakı şəhər təcili və təxirəsalınmaz tibbi yardım stansiyasına verilən məlumata görə 3 gün ərzində küçədə sürüşmə və əzilmə nəticəsində 40-dan çox insan xəsarət alıb. Onlardan 29 nəfər xəstəxanaya yerləşdirilib. Digər şəxslərə isə ev şəraitində ilkin tibbi yardım göstərilib. Bərvanə Rəyimova, Elmin Laçınov, Cavid Abbasov, Azərtac.